Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov vətəndaşların növbəti qəbulunu keçirib. 38 nömrəli məktəbdə baş tutan görüşdə şəhərin Bağmanlar yaşayış massivinin sakinlərinin problemləri dinlənilib. Ərazidə yaşayanlar əsasən işlə təminat, su və kanalizasiya xətlərinin yenilənməsi, elektrik enerjisinin normal verilməsi ilə bağlı yaranan problemlər, yeni tikilən evlərə mavi yanacağın verilməsindəki çətinlikləri dilə gətiriblər. İcra başçısı müraciətlərin həll olunması üçün aidiyyatı qurumların rəhbərlərinə tapşırıqlarını verib.